idman xəbərini təqdim edirəm. Ötən gün Azərbaycanda ilk dəfə təşkil olunan idman gimnastikası üzrə Dünya Challenge Kuboku yarışlarına yekun vuruldu. Dünya Kuboku yarışlarında 19 ölkədən 46 kişi və 22 qadın gimnast ayrı-ayrı alətlər üzrə medallar uğrunda mübarizə aparıb. Yarışlar 2015-ci ildə ilk Avropa oyunları zamanı gimnastikanın 6 növ üzrə yarışlara ev sahibliyi etmiş Milli Gimnastik Arenasında keçirilib. Azərbaycan atletləri yarışlarda 4 medal qazanıblar.